Erter ilçesi bombalanıyor. Sabahtan bu yana 200'den fazla top mermisi atıldı. Yine sivillerin üzerine atıldı. İşgalci Ermenistan ordusu Sivillərin üzərinə bomba yağdırır. Azərbaycanın 44 günlük vətən müharibəsində ən qaynar nöqtələrdə operativ xəbər çatdıran Türkiyə mediyası elə Azərbaycan mediyası qədər informasiya müharibəsində Ermənilərlə mübarizə apardılar. Qardaş ölkənin televiziya kanallarının, xəbər agentliklərinin əməkdaşları öz həyatlarını təhlükəyə ataraq erməni silahlılarının hədəfində olan mülki obyektlərdən canlı yayımlar edir, dünyaya erməni vəhşiliyini ən çılpaq halı ilə çatdırmağa çalışdılar. Amma bəzi sosial şəbəkə istifadəçiləri bunları mazdən gələrək Türkiyə mediasının fəaliyyətinə kölgə salmağa çalışır. Belə ki, sosial şəbəkələrdən başlayan bu kampaniya ilk dəfə heç bir administrativ müdaxilə olmadan puç oldu. Necə deyərlər, görünən dağa nə bələdçi. Türkiyə mediasının 44 günlük müharibədə etdiyi fədakarlığı sosial şəbəkə istifadəçiləri də aydın görürdü. Yəni sosial şəbəkələrdə başlayan bu kampaniyanın cavabını elə bu şəbəkənin istifadəçilərinin özləri verdi. Anladılar ki, son günlər əsas müzakirə mövzusu olan filmin çəkilməsində məqsəd əslində bir nəfərin simasının qarabağ və 44 günlük döyüşün həqiqətlərini dünya ictimaiyyətinin diqqətininə çatdırmaqdı. Bununla da nə Azərbaycan-Türkiyə münasibətlərinə, nə də Azərbaycan-Türkiyə media əlaqələrinə təsir göstərmək mümkün olmadığını anladılar. Çünki Azərbaycanın haqlı mübarizəsini dünya məs türk media vasitəsilə gördü. Bunun üçün qardaş ölkənin mediasına yalnız təşəkkür düşür. Onlar bütün sahələrdə olduğu kimi informasiya savaşında da bir millət, iki dövlət prinsipini təsdiq etdilər.